İndi isə fe'l bölməsindən idi, imiş, isə köməkçi sözləri, hissəciklər və yazılışına aid olan testlərin izahına baxaq. Birinci sual. Cümlələrin birində fe'l idi köməkçi sözü ilə işlənmişdi. Əmraslan 9 yaşına çatdıqda atası onu molla yanına oxumağa apardı. Apardı sözündə apar sözün kökü d keçmiş zaman şəkilçisidir. Burada idi hissəciyi deyil. O nadinc olduğundan müəllimləri təngə gətirmişdi. Gətir sözün kökü. Miş keçmiş zaman şəkilçisi, yəni nəqli keçmiş zamanın şəkilçisi. Di burada nədir? İdi hissəciyidir. Cavabımız olur B variantı. Göndərdi sözündə göndər sözün kökü di keçmiş zaman şəkilçisidir. Di birbaş kökü artırıla bilməz. Çatdı da çat sözün kökü d keçmiş zaman şəkilçisi. Sevindi. Sevinmək sözün kökü di keçmiş zaman şəkilçisidir. Cavabımız B variantı oldu. İkinci sual. Sözlərin birində iki köməkçi söz işlənmişdi. Gətirərsə, gətir sözün köküdür. Qeyri-qəti gələcək zaman şəkilçisi sə isə hissəciyidir. Bir dənədir. Oxuyacaqsa, oxu sözün kökü, acaq qəti gələcək zaman şəkilçisi sə isə hissəciyidir. Burada da bir dənə. Gəldisə, gəl sözün kökü, di keçmiş zaman şəkilçisi sə isə hissəciyidir. Burada da bir dənədir. Gələcəklərsə, gəl sözün kökü, əcək qəti gələcək zaman şəkilçisi, lər şəxs sonluğu, sə isə hissəciyidir. Burada da bir dənədir. Bilirmişsə, bil sözün kökü, ir indiki zaman şəkilçisi, miş, imiş hissəciyi, sə isə hissəciyi. Cavabımız olmalıdır Y variantı. Üçüncü sual. Hansı cərgədəki fe'lləri lazım şəklində düşünmək mümkün deyil? Dərsi öyrənəsidir. Lazım şəklinin şəkilçisi ası əsi şəkilçisidir. Dərsi öyrənəsidir. Öyrən, ası əsi burada nədir? Lazım şəklinin şəkilçisidir. İşi başa çatdırasıdır. Ası yenə lazım şəklinin şəkilçisidir. Oxuyası deyil. Lazım şəklində inkar deyildən düzəlir. Mübarizəni dayandırası deyilik. Yenə. Duz səpiləsidir, yol gediləsidir. Sirlər açılasıdır, qələbələr qazanılasıdır. Hamısı lazım şəklindədir. Gediləsi yol, öyrəniləsi dərs. Baxın, burada ası əsi isə fe'l sifət şəkilçisidir. Ası əsi demək həm fe'l sifət şəkilçisi, həm də fe'lin lazım şəklinin şəkilçisidir. Əgər nə idəsidir, nə olasıdır sualını veririksə, lazım şəkildir. Necə, nə cür, hansı sualını veririksə, fe'l sifətin şəkilçisidir. İndi burada gediləsi yol necə yol? Öyrəniləsi dərs necə dərs? Cavabımız olmalıdır Y variantı. İsə köməkçi sözü fe'lin hansı şəkillərinə artırıla bilmir? Hansı şəkillərinə artırıla bilmir? Demək, artırıla bilmir. Əmr, arzu, şərt. Niyə? Əmr şəklinə ona görə artırıla bilməz ki, əmr şəklinin xüsusi şəkilçisi yoxdur. Birbaş fe'lin kökünə də isə artırıla bilməz. Arzu şəkildə gələksə formasında deyə bilmərik. Və yaxud da ki, şərt şəkilçisi gəlsəsə formasında da deyə bilmərik. Cavabımız C variantıdır. 5. İdi köməkçi sözü fe'lin hansı şəkilləri ilə işlənmir? Xəbər şəklinin keçmiş, indiki, gələcək zamanları ilə. Xəbər şəklinin keçmiş zaman. Məsələn, gəl, miş, di. Mişdən sonra artıra bildik. İndiki zaman. Gəl, ir, di. İndiki zamanda da artırdıq. Gələcəkdir. Gələcək, di. Gələcək zamanda da işləndi. Bizdən işlənə bilməyən istəyir. Lazım və vacib şəkilləri ilə. Gələsi idi, gəlməli idi. İşlənir. Gələydi. Arzu şəklindən işlənir. Gəlsəydi. Şərt şəklindən də işlənir. Əmr şəklinə artırıla bilməz. Ümumiyyətlə, fe'lin idi, imiş isə köməkçi sözləri əmr şəklinə heç biri bunların artırıla bilmir. Çünki birbaş kökü artırılmır. Gəldi deyiriksə, gəl sözün köküdür, dinəli keçmiş zaman şəkilçisidir. Bir də dir şəkilçili keçmiş zamana artırıla bilməz. Yəni, gəldi formasında əlbəttə ki, deyə bilmərik. Cavabımız olmalıdır D variantı. Gələsidir, işlənə bilir, gələydi, işlənə bilir. 6-cı sual. İmiş köməkçi sözü fe'lin hansı şəkilləri ilə işlənmir? Gəlməliymiş, gəlsəymiş. Vacibdən, şərtdən işləndi. Gələsiymiş, gəlməliymiş. Lazım və vacibdən işləndi. Əmr şəklindən işlənə bilməz. Xəbər şəklinin dir şəkilçili keçmiş zamanı ilə. Gəldimiş. Baxın, gəldimiş formasında deyə bilərikmi? Yox. Ona görə də cavabımız olur C variantı.
7-ci sual. Siz orada olmalıydınız, siz orada olmasaydınız. Burada nə deyir? Altından xətt çəkilmiş sözlə bağlı doğru fikri müəyyən edin. Köməkçi sözlə işlənmiş, arzu şəklində olan sözdür. Baxaq. Ol, mamə inkarlıq şəkilçisidir. Sa, şərt şəkilçisidir. Di, idi hissəci, nis şəxs sonluğudur. Demək, şərt şəklindədir. Köməkçi sözlə işlənmiş, şərt şəklində olan sözdür. Cavabımız olur C variantı. 8-ci sual. Nümunələrin birində köməkçi söz keçmiş zamana artırılıb. Köməkçi söz keçmiş zamana. A variantında yola düşəsiymiş, lazım şəklində artırılıb. B variantında çalışar, ar qeyri-qəti gələcək zaman şəkilçisidir, qeyri-qəti gələcəyə artırılıbdır. C variantında var predikativ sözünə artırılıbdır. D variantında hazırlamışdır. Burada ümumiyyətlə köməkçi söz yoxdur. Y variantında Əhməd Mərdəkanda bağ alıbmış. Al sözün kökü ıb, keçmiş zaman şəkilçisi, mış nədir imiş hissəcək. Cavabımız olur Y variantı. 9-cu sual. Hansı sıra isə köməkçi sözü ilə işlənmiş feillərdən ibarətdir? Qaçırsan isə. Ümumiyyətlə, isənin qısaldılmış forması olan sasəni, şərt şəkilçisi olan sasədən necə fərqləndiririk? Sasə şəkilçili sözün əvvəlinə mamə artıraq. Əgər mamə artıra bilirsə, demək o şərt şəklinin şəkilçisidir. Artıra bilmiriksə isədir. Qaçırsansa burada isədir. Oxunsa, oxunmasa. Demək burada nədir? Şərt şəklinin şəkilçisidir. Pozdursa, pozdurmasa. Burada da şərt şəklinin şəkilçisidir. Baxırsansa isədir. Çünki burada öz zaman şəkilçisi var. Bir sözdə feilin iki şəklinin şəkilçisi işlənə bilməz. Almalıyamsa, burada da malı məli qabaqçadan var, demək vacib şəklindədir, isə hissəcikdir. Gedilsə, gedilməsə, gedilməsə deyə bildik, demək burada sasə nədir? Şərt şəklinin şəkilçisidir. Yüyürməsə şərtdir, işləyəsi, əvvəlcə əsi var, demək lazımdır. Dinləsə, dinləməsə şərtdir. Ağartmışsansa, mış, burada keçmiş zaman şəkilçisidir, sa isə hissəcikdir. Eşitdiksə, di, keçmiş zaman şəkilçisidir, sə isə hissəcikdir. Gələrsə, ər, gələcək zaman şəkilçisidir, sə isə hissəcikdir. Cavabımız D variantıdır. Görsələr, görməsələr şərt şəklindədir. Susamışdı. Burada su ismindən susamaq feil əmələ gəlir. Yəni sa burada feil düzəldən şəkilçisidir. Yazacaqlarsa, acaq burada zaman şəkilçisidir, sa isə hissəcikdir. Cavabımız demək olur D variantı. 10-cu sual. Hansı cərgə isə köməkçi sözü ilə işlənmiş feillərdən ibarətdir? Gəlmişsən, sə. Burada miş zaman şəkilçisidirsə, sə nədir? İsə hissəcikdir. Yatsan, yatmasam şərt şəklindədir. İşləyiriksə, ir zaman şəkilçisidir, sə isə hissəcikdir. Ələyərsənsə, ar, ər var. Zaman şəkilçisi demək sə nədir? İsə hissəcikdir. Yazasıdırsa, ası var. Feilin lazım şəkilçisidir, demək sə nədir? İsə hissəcikdir. Cavabımız olmalıdır B variantı. 11. İsə köməkçi sözü haqqında fikirlərdən biri doğru deyil. Feilin arzu şəklinə də artırıla bilər. Xeyr, isə arzuya artırıla bilmir. Elə cavabımız A variantıdır. Həm idi, həm də imiş köməkçi sözü ilə işlənmiş feillərə qoşula bilir. Bəli, gəlirdisə, gəlmişdisə, həm ididən, həm də imişdən sonra artırıla bilir. Feilin şərt şəkli ilə işlənmir. Bəli, gəlsəsə deyə bilmərik. D şəkilçili keçmiş zamanda olan feil isə sözü ilə işlənə bilir. Bəli, gəldisə. Feillərə şəkil və şəxs şəkilçilərindən sonra qoşulur. Bu da düzgün fikirdir. Cavabımız A variantı oldu. 12-ci sual. Hansı sözlə fərqləndirilmiş hissəni həm şərt şəklinin şəkilçisi, həm də isə köməkçi sözü kimi düşünmək olar. Eşidirsə, burada yalnız isə hissəcikdir. Çünki indiki zaman şəkilçisi var. Keçərsə, yenə isə hissəcikdir. Çünki söz qeyri-qəti gələcək zamandadır. Baxırsa, isə hissəciklidir. Çünki burada da ır zaman şəkilçisidir. Köçürsə, baxın, demək, köçürsə, vurğu ürün üzərinə düşürsə, səni biz isə hissəcik kimi düşünə bilərik. Yəni, o yazısını köçür, o buralardan köçürsə,
bu qaydada. Bir də o yazısını köçürsə desək, burada köçməkdən köçürmə əmələ gələr. Sədə nə olar? Sasiyə şərt şəklinin şəkilçisi. Demək, köçürsə sözünü iki formada düşünə bilərik. 13. İmiş köməkçi sözü ilə işlənmiş feilləri müəyyən edin. Gətirmişik, gətir sözün kökü. Miş burada keçmiş zaman şəkilçisi, ilk şəxs onluğu. Əgər miş zaman şəkilçisi isə əvvəlinə mamə artıra bilərik. Gətirməmişik. İtirmişsən, itməkdən itirirmişsən, itirir. Burada ir, indiki zaman şəkilçisidir. Yəni sözün kökü itməkdən itirmək əmələ gəlir. İr indiki zaman şəkilçisidir, miş imiş hissəsi idi. İtiribmiş, yenə itməkdən itirmək əmələ gəlir. İb keçmiş zaman şəkilçisi, miş imiş hissəsi. Gətirərmişlər, gətir, sözün kökü ər, qeyri-qəti gələcək zaman şəkilçisi, miş nədir? İmiş hissəsi. İtirmişdi. İtməkdən itirmək əmələ gəlir. Miş burada keçmiş zaman şəkilçisidir. Baxın, itirməmişdi. Əvvəlinə mamə artıra bildik. Gətirmişdi. Gətir sözün kökü gətirməmişdi. Yəni miş keçmiş zaman şəkilçisidir. Cavabımız 2, 3 və 4 olur. 14. Klass 1 tamamlayan fikirləri müəyyən edin. İdi köməkçi sözü qoşulmur. D şəkilçili keçmiş zamana qoşulmur. Biri götürürük. Feil sifətə oxuyan idi. Qoşuldu. Feili bağlamaya qoşulmaz. Yəni, idi qoşulan söz cümlənin xəbəri olur. Feil sifət cümlənin xəbəri ola bilər. Amma feili bağlama cümlənin xəbəri ola bilməz. Sonra, idi köməkçi sözü qoşulmur. Məsələ qoşula bilər, oxumaq idi. A şəkilçili gələcək zamana gələrdi, onu da qoşula bilər. 1-3-dür cavabımız. 15. Klass 1 tamamlayan fikirləri müəyyən edin. İsə köməkçi sözü qoşula bilmir. Arzu şəklinə qoşula bilmir, şərt şəklinə qoşula bilməz, gəldisə, idi şəkilçili keçmiş zamana qoşulur, lazım şəkli, gələsidirsə, lazım şəklinə qoşula bilər, sonra feili bağlamaya qoşula bilməz, vacib şəklinə, məsələn, gəlməlidirsə, vacib şəklinə də qoşulur. Cavabımız olmalıdır 1 və 4.